Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeorologiya Departamentinin, Hidrometeoroloji Proqnozlar Bürosunun bugün aldığımız hava haqqında məlumatı diqqətinizə çatdırıram. Ordubad, Culfa, Naxçıvan, Şahbuz və Şərurda havanın temperaturu gündüz saatlarında 7, gecə -5 dərəcə olacaq. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər və Qəsəngədəbəydə havanın temperaturu gündüz 0-5, gecə -10, 7 dərəcə olacaq. Qərb bölgəsində Qazax, Tovuz, Şəmkir, Göygöl, Goranboy, Ağdam, Füzuli, Cəbrayıl bölgəsinin hava durumuna gəlincə, burada havanın temperaturu gündüz 8-12, gecə -3-2 dərəcə olacaq. Balakənd, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu bölgələrində havanın temperaturu gündüz 4-11, gecə -3-0 dərəcə olacaq. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızır, Şamaxıda havanın temperaturu gündüz 5-10, gecə -6-2 dərəcə olacaq. Mərkəz Aran bölgəsində Mingəçevir, Biləsivar, Ağdar, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi, Kürdəmir. Bu ərazilərimizdə havanın temperaturu gündüz 8-11, gecə -1-3 dərəcə olacaq. Masallı, Lənkəran, Astara, Lirik yardımı da havanın temperaturu gündüz 3-11, gecə -2-3 dərəcə olacaq. Gəncədə havanın temperaturu gündüz 12, gecə 1 dərəcə olacaq. Bakı Abşeron yarımadasının havasına gəlincə, Sumqayıtda havanın temperaturu gündüz 10, gecə 6 dərəcə olacaq. Bakıda dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə zəif duman olacaq. Cənub qərb küləşəcək. Havanın temperaturu gündüz 8, gecə 5 dərəcə olacaq. Hava haqqında məlumat bu qədər. Baxdıqca baxılan kanala baxmağa davam edin. Sağ olun.